İngilis dilində ən çox işlənən ifadələri öyrənməyə davam edək. I've had it up to hear with. I've had it up to hear with. Əgər biz nədənsə bezmişiksə, canımız boğaza gəlibsə, yəni cana gəlmişiksə bu ifadədən istifadə edə bilərik. Məsələn bu söhbət nümunəsinə baxaq. Two children arguing with each other. İki uşaq bir-bir ilə mübahisə edir və anası deyir. I've had it up to here with you two. Ya ginki orada əlini boğazına göstərir ki, buraya qədər gəlmişəm, yəni boğaza gəlmişəm, cana gəlmişəm bu ikinizin e, mübahisənizdən. Why don't you go out and play? Niyə çölə çıxıb oynamırsınız? Növbəti ifadəm: Mind your own business. Yəni öz işinə qarış, mənim işimə burnunu soxma. Don't be nosy. Görürsüz də nosy, yəni işimə burnunu soxma mənasına gəlir. I'm not going to tell you what you want to know. Yəni bu ifadənin mənası sənə bilmək istədiyini deməyəcəyim. Ən çox biz gündəlik danışıq dilimizdə istifadə edirik bu kəlməni belə mənada, yəni sənə qalmayıb sənlik deyil bu mind your own business mənasına gələ bilər. Məsələn, Sara ilə George arasında gedən söhbətdə Sara soruşur, how much do you earn? Sən nə qədər pul qazanırsan? George də ona cavabında deyir ki, yəqin ki, əsəbləşib, mind your own business. Öz işinə qarış. Yəni sənə deməyəcəm nə qədər pul qazandığımı. Növbəti ifadə keep your chin up. Yəni kəfnini bozma, ürəyinə salma rejina alma, narahat olma, bax bu kimi ifadələrlə bizim ifadələrlə uyğun gələ bilər. Məsələn, Kirsty və Julia arasında gedən söhbətdə Kirsty deyir, I just had the most terrible meeting with Dan. Mən indicə Dan ilə çox pis bir görüş keçirdim, yəni görüşün nəticəsi çox pis olub. I think he is going to fire me, yəqin ki Dan bunun müdirə idi, deyir düşünürəm ki, o məni işdən çıxaracaq. Julia is əvəzində ona təskinlik verir və deyir: Keep your chin up. I'm sure it'll be fine. Yəni vecinə alma, ürəyinə salma. Daha çox burada ürəyinə salma mənasına gəlir. Ürəyinə salma. Əminəm ki, hər şey yaxşı olacaq. Yəni ki, yaxşı şəkləş, şey yaxşı şey olsun. Keep your chin up. Yadınızda qalsın bu ifadədə. I don't mind, yəni hərfi tərcümədə etiraz etmirəm deməkdir. Söhbətlərdə yerinə görə isə mənim üçün fərqi yoxdur. Heç bir fərqi yoxdur mənasına gələ bilər. Məsələn, Emma marka deyir ki, "Do you fancy going out tonight or staying in?" Yəni sən çölə getmək, çölə çıxmaq istəyirsən bu gün evdən çıxaq, yoxsa evdə qalırsan? Mark da əvəzində deyir ki, "I don't mind." Mənim üçün fərqi yoxdur. Whatever you decide, yəni sənin aslı nə qərarə gəlsən, onunla da razılaşıram by the looks of it, yani gördüyüm qədərilə. Başa düşdüyüm, anladığım qədərilə. Və ya mənim zənnimcə, mənim fikrimcə bu mənalara da gələ bilər. Neonyə baxaq. Charles və Justin arasındakı danışdıqda Charles deyir ki, it's going to rain by the looks of it. Yəni ki Charles samaya baxır və deyir ki, gördüyüm qədərilə yağış yağacaq. Yəni az qalıb yağış yağacaq. Justin də deyir ki, mmm, better take an umbrella. Ha, hə, yəni ola bilər mənasında yaxşı olar ki, çətir götürəsən. Danışıq zamanı növbəti çox işlənən ifadə you must be joking. Yəni biz əgər nəyəsə inana bilmiriksə, hər hansı bir mövzunun düzgün olmasına inana bilmiriksə, you must be joking deyə bilərik. Yəni zarafat eləyirsən, bu ola bilməz, bu ciddi deyilsən. Yəni sən söylədiyim fikirdə ciddi deyilsən yəqin ki. Məsələn, Sin və Terry arasındakı söhbətdə Sin soruşur, "Are you going to tell Melissa about your car accident?" Melissa maşın qəzası haqqında deyəcəksən, yəni sənin keçirdiyin maşın qəzası haqqında deyəcəksən? Terry ona deyir, "You must be joking." Bu nə deməkdir? Yəni ki, bu ola bilməz. Qəti yəni deməyəcək. Bu o mənaya gəlir. Speak for yourself. Speak for yourself, yəni öz adından danış. Mənim belə düşüncəm yoxdur, mən belə düşünmürəm, mən belə fikirləşmirəm. Ola bilər sən belə fikirləşirsən, amma mən belə fikirləşmirəm. Məsələn, Dave və June arasındakı söhbətə baxaq. Modern art is so stupid. Bunu Dave deyir, yəni müasir incəsənət elə axmaqdır ki, yəni bunu xoşuna gəlmir müasir incəsənət, cün isə ona öz əvəzində deyir. Speak for yourself. Öz adından danış. There are some great artists nowadays. Bu günlərdə çox gözəl rəssamlar var. Yəni e, burdan belə çıxır ki, cün belə fikirləşmir. Yəni qarşı tərəfin fikirləşdiyinin əksinə düşünürüksə belə deyə bilərik. Speak for yourself. Növbətə çox işlərəni ifadə look who's talking, yəni gör bu sözü mənə kim deyir. Biz də bu sözü çox istifadə edirik. Yəni kimisə bizi tənqid edir, amma bu tənqid edən adam ə, həmin o işə görə daha çox bizdən daha çox tənqid olunub, daha çox adı səslənib bu işə görə. Onda biz əsəbləşib məsələn bu sözü deyə bilərdik. İngilistədə "ainilla" bu cürədir. Look who's talking. Yəni gör bu sözü mənə kim deyir? Məsələn, nümunəvi söhbətdə Joe Costello arasında gedən, Joe deyir ki, "I hate it when people jump the queue." Mən deyir, nifrət edirəm növbəni ötüb keçən adama. Yəni növbətən qaydasız, qanunsuz keçən adama nifrət edirəm. Stella də ona əvəzində deyir ki, "Look who's talking." Gör bu sözü kim deyir? I saw you do it yesterday at the bus stop. Mən dünən bunu sənin avtobus dayanacağında etdiyini gördüm. Hələlik bu qədər, gündəlik danışıq ifadələrinin ardını izləməyi məsləhət görürəm. Sağ olun.